Xəzərin Azərbaycan sektorunda yerləşən ay infrastrukturunda aparılmış seismik kəşfiyyat işləri yataqda sənaye əhəmiyyətli neft-qaz ehtiyatlarının olmasına yüksək ehtimal verməyə əsas verir. SOCAR və Norveçin Equinor şirkətləri arasında məştəf, əməkdaşlıq perspektivlərinin müzakirəsində bu haqqda məlumat verilib. SOCAR prezidenti Rəvənəq Abdullayev və Norveç şirkətinin investisiya prezidenti Erlukun rəhbərlik etdiyi nümayəndə heyəti ilə keçirilən görüşdə şirkətlərin bərabər pay bölüşsə əsasında həyata keçirilən Qarabağla Həsənin gedişi eləcə də Danulduzu əşləfli aypara perspektiv strukturlarında kəşfiyyat qazması işlərinin planlaşdırılması müzakirə olunub. Xatırladaq ki, Norveçin Equinor şirkəti keçmiş Statoil şirkətinin varisidir. Şirkət Azəriçıraq dənizsoyu günəşli yataqlar Polokonun Qaraqay yatağının işlənilməsi və Əşrəfi Dan Ulduzu, Aypara perspektiv sahələrində kəşfiyyat hasilatının təşkili layihələri üzrə əməkdaşlıq edir. 2018-ci ilin may ayında Socar, Qaraqay və Ekinor şirkətləri arasında Xəzərin Azərbaycan sektorunda Qaraqay neft yatağının işlənilməsinə dair risk xidməti sazişi imzalanıb.